Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Salam aziz ve değerli izleyiciler. Mübarek Ramazan ayının 6. gününde her birinizi hoş gördük. Allah'ın bu azametli ve değerli ayında bu günün özüne məxsusda duası var ki, onu bir az izah etmək istərdim. O dua bundan ibarətdir ki, Əhl-i Beyt'dən bizə nəql olunur. Allahümme la tuaxizni fihi li ta'arruzi ma'siyatika ve la tazribni bi siyati naqamitika ve zahzihni fihi min mu'cibati sakhatika bi mennika ve ayadika ya muntaha rağbetar rağibin. Bu gündə Allah'tan istəyirik ki, ilahi bu günün ehtiramına məni günahlarım vasitəsilə zəlil eləmə. Bir etdiyimiz günahlar var, bir də Allahın bizim önümüzdə qoyduğu təqva deyilən bir şey var. Təbii ki, bunlar bir-birinə ziddilər. Hər kəs günahdan çəkinərsə təqva sahibi olar, hər kəs isə təqva sahibi olsa, təbii ki, günah etməz. Günah əhli həmişə xar olar. Təqva sahibi isə insanlar arasında əziz, izzətli və şərafətli olar. Orucun bir xüsusiyyəti var, insana təqva nəsib eləyir. Yeməkdən, içməkdən çəkinməyi öyrədir, hətta yalandan, qeybətdən və söyüşdən uzaq qalmağı öyrədir. Odur ki, insan bunlardan uzaq qaldıqda təqva ona nəsib olur. Təqvanın özünün mənası çəkinmək deməkdir, uzaq olmaq deməkdir. İnsan bu mübarək ayda həm yeməkdən, içməkdən çəkinərək, həm də yalandan, böhtəndən, qeybətdən və şərdən bu kimi şeylərə həm danışmaqdan, həm qulaq asmaqdan çəkinməklə insan özünü təmiz saxlamış olur. O çəkinməyin, o təqvanın kökü bu mübarək Ramazan ayındadır ki, biz Allah'dan bunu istəyirik. İstəyirik ki, ilahi, bizi etdiyimiz günahlara əsasən zəlil eləmə. Həmçinin təqvə məhəbbət gətirər. Allah Teala özü Quranda buyurur, İnnəl ləzinə amənu və amilu salihati səyəcəlur rəhmanı vudda. Hər kəs təqvə əhli olsa, günahlardan çəkinsə, Allah Teala ona izzət və şərəf verər. Elə bir izzət şərəf verər ki, onun məhəbbətini insanların məhəbbətin, insanların qəlbində yaşadar. İnsanların qəlbində onun məhəbbəti yaşasa, hamı ona doğru sevgi ilə yanaşar, sevgi ilə rəftar edər. Və odur ki, bu mübarək ayda bu hərəkət ələ gəlir. Bu ayda Allaha insan çox yaxından inana bilir. Duanın digər hissəsində Allahdan bunu istəyirik. Və lə təzribni bi siyati nəqamətikə, İlahi, məni əzab qamçından vurma, əzab şallağınla vurma. Əzab şallaqlarından məqsəd nədir? Bəzi vaxt görürsən, insan yatdığı yerdə bəla nazil olur. Gəldi seyl bir məntəqəni apardı və yaxud zəlzələ baş verdi, insanın heç özünün də xəbəri olmur. Bu o bəlalardır, o əzablardır ki, insanın xəbəri olmur və Allah tərəfindən bir şallaq kimi hesablanır. İlahi, bu cür əzabları da məndən uzaq elə və zəhzihni fihi min mucibati səxətikə bimənnikə və əyadikə. İlahi, bu ayda mən səndən bunu istəyirəm, sənin qəzəbinə səbəb olan şeylərdən məni uzaq elə ilahi, səni ant verirəm öz ehsanlarına, səni ant verirəm o dəyərli neymətlərin ki, o dəyərli neymətləri sən bizə nəsib edibsən. İlahi, səni ant verirəm o neymətlərin ehtiramına, sən bu mübarək ayda bizi əzabdan uzaq elə ya Rəbbi. Bəzi vaxt görürsən, cəmiyyətdə müxtəlif günahlar baş verilir, müxtəlif insanların etdiyi günahlar
çox böyük həddlərə çatır. Və bunun səbəbi isə cəmiyyətdə əmr bi məruf və nəhyəz münkərin olmamağıdır. Əmr bi məruf budur ki, insanlar gərək bir-birini yaxşılığa dəvət eləyələr. Nəhyəz münkər isə budur ki, insanlar gərək bir-birini pislikdən çəkindirələr. Və odur ki, cəmiyyətdə bu hərəkətlər baş verməyəndə bəlalar nazil olur. Həzrəti Şüeyb əleyhissalama bu hədis məşhurdur. Allahdan nida gəldi, dedi ki, ya Şüeyb, mən sənin ümmətinə əzab göndərəcəm. Bu əzab olunanların içərisində 100 min nəfər var. Bunların 60 min nəfəri yaxşılardır, 40 min nəfəri isə pislərdir. Həzrəti Şüeyb Allaha tərəf üzünü tutdu, dedi, ilahi, pisləri başa düşdüm, amma yaxşıların əzab göndərməyinin səbəbi nədir? Allah cavabında buyurdu ki, ya Şüeyb, yaxşılara əzab göndərməyimin səbəbi bundan ibarətdir ki, pislər pislik eləyəndə, bir cəmiyyəti çorruyanda, pozğunluq eləyəndə, cavanları azdıranda o yaxşılar onlara dinmədilər, onlara bir söz demədilər. Onların dedikləri qarşısında və etdikləri əməllər qarşısında sakit qaldılar. Bəzi vaxt görürük cəmiyyətimizdə cavanlarımızı məst eləyirlər, şərab vasitəsilə məst eləyirlər, nəşələr vasitəsilə məst eləyirlər. Bəs bunların qarşısında sakit qalmaq lazım deyil. Demirəm, çıxağın cəmiyyətdə səsimizi ucaldağın, yüksəlləyin, xeyir. Biz də öz addımımızla, öz dəyərimizdə, öz səviyyəmizdə, öz təbliğ həddimizdə heç olmasa dost-dostu pislikdən çəkindirsin, dost-dostu yaxşılığa dəvət eləsin və belə olan halda heç vaxt cəmiyyətimizdə pis insan qalmaz və hamı hidayət olmuşlardan olarlar. Xüsusən bu mübarək Ramazan ayı elə bir bərəkətli aydır ki, bu ayda məclislərimiz çox olur, bu ayda xoş sözlər çox danışılır, bu ayda ibadət çox olur. Hətta dostumuzun əlindən tutaq gətirəyim məscidə, dostumuzun əlindən tutaq aparağın Hüseyniyyəyə, dini söhbətlərə, xütbələrə qulaq astırağın. Özümüz bacarmırıqsa onları hidayət etməyi, heç olmasa gətirəyim məscidlərdə hidayət olsunlar. Bunu ki, bacarırıq. İftar süfrələri var, o iftar süfrələrində onların hidayət olmağına səbəbkar olaq və bunların hamısı bu mübarək və əzəmətli ayın bərəkətindəndir. Və sonda isə Allahı ant veririk öz adına. Ey bütün sənə müştaqı olan, sənə məhəbbəti olanların ümidi və sonu olan Rəbbimiz, bu ayın ehtiramına bizi gözləmədiyimiz bəlalardan özün nicat ver və bizim tutduğumuz orucları həqiqi oruc əhlinin orucundan qərar ver. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.